bu Dubai şokolata hakkında aslında bilmemiz gereken makamlar var. Çünkü kıyırından çok ziyahı tarafları var. Mesela aslında bilsek ki bu bir şokolat değil, bu bir dessertdir. Ve dessertde aslında biz her gün kabul etmirik. Bəzən özümüzə ödüllənmə verəndə, həftə bir dəfə, maksimum iki dəfə qala bilərik. Və eyni zamanda yeni tərkibini açıqlayalım. Məsələn, tərkibi qadavi xəmirinin qızardılmışı və üstündə çox böyük dozada deyək ki, püstə əzməsini, çox böyük şəkər faizi, çox şirindir çünki inir burada və ən axırda çox az bir örtük şokolada örtüyü var. Bu nədir? Normalde mən bir diyetolog olarak həmişə doğru şokolad yeməyi tövsiyə etmişəm. Doğru şokolad nədir? Bu tünd şokoladdır. Halbuki orada tərkibində kakao tozu və kakao yağı daha çoxdur. Şəkər faizi azdır. Hətta orada sütlüyünü də hesab etmirik. O zaman o doğru deyəcəyimiz şokolad bəzən xeyri olur. Ama o iki tərkib və s. Ama burada, bakın, şokolad faizi çox aşağıdır. Yerində çox böyükçüdür, şəkər var. Üçüncüsü üstə bu. Hiperallergendir. Yəni, heç allergiyası olmayan insana çox yenidir, bir de allergiya verə bilər. Üçüncüsü isə ən kəskin məsələ. Baxın, dediyim gibi, qadafi xəmir qızardılır. Birincisi xəmir məhsul qızardılır. Yəni, karbonhidrat yağda yanır. Bu, ən böyük orqanizmdə pis nəticələn bir prosesi, glikasiya prosesini yekunlaşdırır. Glikasiya prosesi nədir? Bu, zuvalın yanmasıdır. Əgər zuval yanaraq orqanizmə daxil olursa, bu zaman bizim hüceyrələrin funksiyası dayanır. Çünki bizim hüceyrələrin çox vacib funksiyası nəticəsində biz yaşayırıq, uzun ömürlü oluruq. Hüceyrə funksiyası nədir? Davamlı olaraq tənəffüs etməsi, bölünməsi və çoxalması. Amma bu cür tərkiblər, yağda qızartmalar və xüsusilə şəkər də əlavə olunmuş qızartmalar glikasiya prosesini artırır ki, hüceyrənin mübadiləsi dayanır və ən sonda dəhşətli hissəsi isə odur ki, 200 qramlıq ölçünün 1000 kaloridən çox dəyəri vardır ki, o yüzden de səsləyirəm, xüsusilə artıq çəkilən əziyyət çəkənlər, şəkərli diabetdən əziyyət çəkənlər, ürək qan damar xəstələri bu cür məhsula müraciət etməsinlər. İndi bir dəfə dadıblar, təlafi etmək olar, amma yəni ki, məsləhət görülən şiriyyat növü deyil, yəni sağlam, heç şiriyyat sayılmır.